Hər kəs salamlayan dostlar, demək Sumqayıt maşın bazarındayıq bugün. Çəkilişimizi Sumqayıtdan eləməyə başladıq. Çox-çox suallar verirlər ki, Sumqayıt maşın bazarından niyə çəkilişlər eləmirsiniz? Sumqayıt maşın bazarından niyə çəkilişlər eləmirsiniz? Mən də suala cavab verdim, dedim ki, dostlarımın istəyinə görə qoy bugün Sumqayıt maşın bazarından çəkiliş eləyim. Demək dostlar, hər kəsə bir daha belə deyə də xatırladım ki, kanalıma abunə olun, baxdığınız hər bir videomu like eləyin, kommentariyalar yazın, qoyun kommentariyalar yazın, yazsaq, nə qədər like eləsəz, belə deyək, siz mənə dəstəksiz. Ən azından belə deyək də, bir baxmasaz da, abunə olmasaz da, videonu like eləyin ki, qoy digərləri də videomdan xəbərdar olsun. Demək, Sumqayıt maşın bazarında gördüyünüz kimi dostlar, çəkilişimi davam eləməyə başladım. Sumqayıt maşın bazarında adamlar maşın bazarına baxanda qiymət ucuzdur və oradakı maşınlardan bir balaca hardasa iri köhnə maşınlar burada çoxdur. Burada 190 Yeşka, Çeşka, 015 Priora, Granta, nə bilim 011 Moskvisə qədər var. Opel Astra'nın köhnə modelinə qədər var. Məsələn adamlar maşın bazarında 2008, 2009 maşınlar çoxdur. Amma burada 96, 97 də belə var. İndi çəkilişimi eləyirəm Sumqayıt maşın bazarından. Sumqayıt maşın bazarı Sumqayıt şəhərinin hardasa girişində Aspetroldan 1 kilometr geridədir. Yəni şəhərdən gedəndə Aspetrol çatmamış, Sumqayıtın kuruğuna çatmamış. Sağ tərəfdədir. Belə bir 011 çıxdı qabağıma. İstəyirəm bu 011-i sizin üçün çəkiliş eləyim. Baxın. Dəhşət bir şeydir. Çox qəşəng bir şeydir. Bu fərqli olaraq bu maşının dalını qaldırıblar. O. İstəyirəm. Göstərim. Zavası qoy vazdır. Maşının gözəlliyinə bax. Koca salon deyə maşın. Tam ideal vəziyyətdə. Nə var? Nəsə deyəsin? Qəşə maşındır. 6500-də. Çox qəşəngdir. 6500-dədir. Yəni yarpaq rəngidir. Hyundai Sonata-ya baxın. Hyundai Sonata-da var. Sumqayıt maşın bazarında belə deyək də. İli təzə olmasa da maşınlar belə deyək də o disklər nəzərdanla qoyulur. Salon Alicantlar, Malicantlar belə yığılmış vəziyyətdədir. Dört fara var bir tane. Geçen dört faradı. Yes yoktu, yes olsaydı. Çok geçen dört faradı. Şöyle bir tane dört fara var. No yetti. Hem neyse edersiniz bunu? 7700. 7700? İl nedir? 95. yıl 7700. Çok güzel maşındı. Hakikaten ağla maşındı. Son 5'in maşındı. Süper, bu maşın çok ideal vəziyyətdir. Normal. Yaxşı deyil. Maşını
Bir dakika gireyim. 1.4 limited. İnşallah Allah'ın köməkliyinə 1 milyon abunəmi, 673 min abunə baxış sayım var. 1 milyon olan gündən etibarən maşın bazarlarında salonlardan incələmə və qiymətlərimə çəkəcəm. Dəstək olun dostlar. Dəstək olduqca yaxşısınız. 4 fara var bir dənə də belə. Sevinmə ümumiyyətlə 4 faranın salonu genişdir deyə 4 fara da harasa geçməyə xoş deyirəm. Amma CJ'nin kartı zaten. Asaka ne hissedersiniz bunu? 10 yardım. İli ne hissedi? 96 10 yardım motor. 96. ilindi. 10 bin manata deyir verənə. Altında kontent, hava təkərlə ərzadlar. Nə ol yetdilər? Gələ nə ol yetdi? Həlif de sən cildi, salamayın. Neçə? Allah xeyir versin. 2009-cu 8 minə. 2009'un 07'sinin 8 milyon deyir, Allah xeyrin versin. Sungayt maşın bazarında görürsünüz dostlar, 07'lər ax candı, 07 qədəmində, 2005-2006'cı ilin gəzər kraliçəsidir. Belə deyəm də. Altıncı ilində dizeldi. 055 323 94 91. 2007'nin panoramasıydı. Xüsusiyyəti qoyma çəkdi. 2007'nin panoramasıydı. 23700 deyildi. Opel Astra'ların biraz köhnə modelləri də var burada. Sungayt maşın bazarı normaldır. 10.000'dən 11.000'dən gəl, istəyəcəyin modelləri alabiləcəksən. Mitsubishi Outlander. Badamlarda yox daha belə, onu da deyim ki, badamlar maşın bazarında yox. Bir də ki, o panorama yiyəsində deyirəm ki, hardan gəlmişsən də deyir ki, Hösan tərəfdən gəlmişəm. Deyirəm, orada da bazar açıb, deyir, orada bazarda ağzı zəifdir. Yəni oradan adı yoxdur ki, mən şey edeyim deyir. Orada oturum, vaxt edirəm deyir. İkinci maşdım da deyir, gətirmişəm bazara. Bazarda satacağam. Toyota Corolla. Çeşqa, bu tülkü göz çeşqalardan da çoxdan da görməmişdim. Demək olar ki, görməmişdim. Chevrolet Cruz. Onu da deyim ki, bax, Sumqayıt maşın bazarında ortalıqda gəzirlər, soruşur ki, şey, qışqırırlar avtokredit, avtokredit, bax, kredit də almaq istəsəz, burada elə yolda dərsiz tapırlar. Belə bir kebabxana da var burada. Çox maraqlıdır. Bir gün bazarın içində sırf çəkiliş eləyəcəm, kafeləri, marketləri, kebabları təklif edirəm. Canım aynı 07. 04. Fiyasit. Qaqa nə hissə edirsən? Nə desək? Qiymət. Allah xeyir versin. 2007'nin 12.200'ə. Bu ömrün yaşamaq üçün 2007 12.200'ə deyir qardaş.
Değilsiz soruş, ben de geze soruşuram. Bak Opel Astra'nın köhne modeller de var ha. 2000'den aşağı olan modeller de var Sungait Maşın pazarında. Gezdim o tarafları. Sebastian'da 22 şey yani. Çokları Sungait'ten rayondan gelmiş. Daha ne sen değildi? 5.7. Değil mi? 5.2. 22 aran seriyası. Çoran boy. Değişmiyor olur da ha. Hani olmuş. Sen de 5.2 de verir. 5200 deyir ama geçen 06'dır. Yani hakikaten 06'ın 3'ü de geçenir ya, yaxşı da yığılır. Allah xeyrin versin. Allah xeyrin versin. Allah alanda satandı. Çok xeyrisin inşallah. Bir tane çeşke var. Geçen değildi. 97. Kıymet. 97. dindi. 10 minit size değil. 97. Ama geçen çeşkadı bu da. Rengi sürüldü. Bir tane his olmuş. Bu buradan kraska değil. Allah satan da Allah hayırını versin. Ha. İnşallah yine söz verdim. 1 milyon Cross Motor'u vurduğum gün həmin birinci bazarı partlayış edildim videolarda. Yani sırf qiymət çəkilişləri edildim. Prost indi belə deyək də elə şeyə görə edirəm ki Cross Motor'lar çox olsun, baxışlar çox olsun, videolar çox olsun. Dostlar, hamımızdan da xahiş edirəm ki, belə deyək də, videoları like edin. Videoları like edin, qardaşlar, mənə dəstək olsunlar. Və bu, çeşka səhvini olsa, kesin də badanda atmasın badanda. Oy. Akşam gəzirir. Ford'un zipidir. Canavar. Çox dəhşət bir şeydir bu. Süper maşında. Kaftı. Ne dersin ki videoda da biraz balaca düşür ama onu deyim ki maşın benim bir hashtag'ı sporum var. Maşın menden hündürü demiyorlar. Dəhşət bir şeydir. Çox qəşəng bir şeydir. Əsl dağ olmasındır. Rayonunuzda getdin. Oturay dağların üstündə buyurun. Ford'un bilmirəm zapcası var yoxdur. Amma pick-up L200-lər var. Mitsubishi'nin L200-lər var. O L200-lərin belə deyə şey var da. Zapcası da bazarda çox bazar təbəqəsində hər şeyləri var.